aparıcı Hacı Nuran Hüseynov Tovuz döyüşlərində şəhid olmuş Elşad Məmmədovun 6 aylıq oğlunun kirvəsi olacaq. Bu barədə aparıcı sosial şəbəkə hesabında məlumat verib. O, şəhidin övladı ilə olan fotolarını paylaşaraq, tezliklə onun kirvəsi olacağını qeyd edib. Yenidən mənə doğma olan bir evdəyəm, Tovuz rayonunun Ağdam kəndində. Bu ev məni öz əzizi kimi qarşıladı. Bu ailə məni ən yaxın adamı kimi salamladı. O körpə də sanki məni tanıyırmış kimi üzümə gülümsədi. Axı mən onun kirvəsi olacam. Qeyd edək ki, Azərbaycan ordusunun hərbi qulluqçusu, baş əsgər 1996-cı il təvəllüdlü Elşad Dönməzoğlu Məmmədov İyulun 2-sində Ermənistanın təxribatı nəticəsində şəhid olub.